Gəncə şəhəri Almaniya, Rumıniya, Yunanıstan, Fransa, İtaliyanın bir çox şəhəri ilə qardaşlaşır. Onların sırasına İranın Təbriz şəhəri də əlavə olunub. Gəncə şəhəri icra hakimiyyəti başçısı Elmar Vəliyevin rəhbərliyi etdiyi nümayəndə heyəti İran səfəri çərçivəsində Şərqi Azərbaycan vilayətinin valisi İsmail Cəpparzadə ilə görüşüb. Görüşdə iki ölkə arasında mövcud olan tarixi dostluq münasibətlərinin inkişaf etdiyi vurğulanıb. Qeyd olunub ki, hər iki ölkə iqtisadi, sosial, siyasi, iqtisadi və mədəni əlaqələrin inkişafında maraqlıdır. Bu görüş Təbrizlə Gəncə arasında yaxşı bağlantıların qurulması üçün əsas olacaqdır. Yəni İsmail Cəpparzadə şəhərlər arasında bütün sahələrdə əməkdaşlığın vacibliyini əsaslandırır. Gəncə şəhəri icra hakimiyyətinin başçısı Elmar Vəliyev isə ölkəmizin iqtisadi sahədə qazandığı nailiyyətlərdən, qədim nizami yurdunda son illər həyata keçirilən geniş miqyaslı tikinti layihələri və yenidən qurma tədbirlərindən danışıb. İcra hakimiyyətinin başçısı Təbriz şəhərinin rəhbərliyini Gəncəyə dəvət edib. Sonra qonaqlar Təbrizdə fəaliyyət göstərən kafil və nəqşinə çap zavodları, Eynalı və Səid Həmzə İmamzadələri ilə tanış olub, böyük şair Şəhriyarın uyuduğu şairlər məzarlığının idarət edib Bələdiyyə Muzeyinə baxıblar. Təbriz şəhər bələdiyyəsinin başçısı Sadiq Nəcəfi ilə görüşdə Təbriz və Gəncə şəhərlərinin qardaşlaşması barədə protokol imzalanıb. Gəncədə Təbriz, Təbrizdə isə Gəncə günlərini keçirilməsinin əhəmiyyəti yüksək qiymətləndirilib. Gəncə nümayəndəliyi Təbriz Dövlət Universiteti ilə də tanış olub. Universitetin rektoru Məhəmməd Hüseyn Sovumi bildirib ki, burada 21 min tələbə təhsil alır və universitetin 750-yə yaxın professor-müəllim heyəti var. Gəncə Dövlət Universitetinin rektoru Yusuf Sifov rəhbərlik etdiyi ali təhsil müəssisəsi haqqında ətraflı məlumat verib. İki universitet arasında elmi əlaqələrin yaradılması, tələbə mübadiləsi, birgə beynəlxalq konfransların təşkili və bununla əlaqədar işçi qrupunun yaradılması barədə razılıq əldə edildi. Gəncəli nümayəndə heyəti Təbrizin tarixi abidələri və görməli yerləri ilə tanış olub. Əhməd Qədiroğlu, Səbuhu İbrahimov, Zərifə Qurban xəbərlər.